biz ilerledikçe görürdük. Yolun qırağında bütün erməni leşləri, bütün erməni meyitləri tökülüb qalmışdı yolun qırağında. Erməni əskərlər rast gəldi ki, onları zəncirlə maşının roluna bağlamışdılar. Topa bağlanan Ermənistan ordusu demək olar ki, yox dərəcəsində idi. Hər gecə biz demək olar ki, bir gecədə 10 km, 15 km irəliyirdik. Qaçırlardı. Qorxaqcasına, namərdcasına qaçırlardı. 44 günlük vətən müharibəsində hər bir Azərbaycan vətəndaşı müsəlləh əskər oldu. Azərbaycanın tarixinə qızıl hərflərlə yazılacaq olan o müharibənin canlı şahidi, ehtiyatda olan baş leytinant Babayev İlqar bəy müharibədə olanları, keçdiyi şərəfli və bir o qədər də çətin döyüş yolunu Kanal 13 ilə bölüşdü. Baxın, bizlər bu cür vətən övladlarının sayəsində Qarabağ Azərbaycandır deyə bilirik. Gəlin olanları döyüşçümüzün öz dilindən eşidək. Mən baş leytinant Babayev İlqar, ehtiyatda olan zabitəm. Birinci Qarabağ savaşından sonraki illərdə də 4 il zabit işləmişəm. Füzuli bölgəsində olmuşam. Artilleriyasıyam. Topçuyam, daha doğrusu topçuyam. Artilleriyada qulluq eləmişəm 4 il. İkinci Qarabağ savaşı başlamamışdan öncə sentyabr ayları idi. Səfərbəli təşkil olundu Azərbaycanda. Bizlər də çağırdılar səfərbəliyə. Sentyabr ayının 21-i olardı ardısı. Beyləqan bölgəsində səfərbəlidə olduq bir həftə. Səfərbəli gələ dönəmində sentyabrın 26-sı, 27-si tezdən həyəcan siqnalı verdi. Erməni ordusu Azərbaycan torbaqlarına yenə növbəti dəfə xaincəsində hücum eləmişdilər. Gecə qəfil həyəcan siqnalı verildi. Səhər üzü artıq biz tam heyətlə topların yanındaydıq. Səhər-səhər 27-si sentyabrda səhər-səhər saat 7:08 dəqiqə işləmiş ermənilərin hücumun qarşısı alındı və Azərbaycan ordusu əks hücuma keçmək haqqında tapşırıq aldı. İlk döyüş yolumuz oradan başladı, Füzuli bölgəsindən. Haramı düzü deyilən bir yeri var Füzulidə, Şipartı dərəsi var orada. Şipartı dərəsindən orada yerləşmişdik ilk öncə. Oradan başladı ilk döyüş yolumuz. Bir ardasa 10 gün o istiqamətdə atış apardıq. Qarşımızda Füzuli rayonu özü qarşımızda yerləşirdi, bir də Xocavənd rayonu da qarşımızda. Orada verilən tapşırıqları yerinə yetirdik, 10 gün ərzində oradan atış apardıq. 10 günün tamamında növbəti tapşırıq gəldi, Füzulidən çıxdıq Cəbrail istiqamətində. Bir gecə gəldi Füzulinin Babı kəndində gecələdik, səhər tözdən Cəbrailə girdik, Cəbrail ərəsində girdik. Oradan da demək, çox ağrılı, acılı günlər idi, ancaq çox şərəfli, namuslu, qeyrətli günlər idi, çox qürur verici günlər idi. İlk əvvəl adama ilk başlayan günlər biraz çətin gəlirdi, ancaq növbəti 3 gündən, 5 gündən sonra insan alışırdı oca biz artıq. Əslində, qorxası tərəf, qarşı tərəf olmalı idi, onlar bizim torbaqlarımızı işğal eləmişdi, bizim də şərəf, namus borcumuz vardı, o torbaqları azad eləməli idik. Biz Cəbrailə girəndə, dediyim ki, mən artilleriyada olmuşam, demək, Cəbrail ərəsində girəndə artıq orada biz hər gün atəş aparırdıq, atış asırdıq, gecələri isə qaranlıqda irəliyirdik. Hər gecə 10-15 km-ə irəliyirdik. Çünki mən arxaya baxmadan demək olar ki, qaçırdı. Çox böyük işlədilər Ermənistan ordusu haqqında. Düzdür, onun dəstəkçiləri ola bilərdi. Ancaq çox böyük işlədilmiş şeylərdir. Ermənistan ordusu demək olar ki, yox dərəcəsində idi, qorxaq vəziyyətdə. Yol boyu bütün, biz ilərlədikcə görürdük, yolun qırağında bütün erməni leşləri, bütün erməni meyitləri tökülüb qalmışdı yolun qırağında. Qaçırlardı. Qorxaqcasına, namərdcasına qaçırlardı. Hər gecə biz demək olar ki, bir gecədə 10 km, 15 km irəliyirdik hər gecə. Elə bir faktor var idi, konkret biz olan istiqamətdə Cəbraildən Qubadlıya keçdik. Cəbrailin kətləri azad olunandan sonra Qubadlı istiqamətində keçdik. O ərazidə bizim də rastımıza çıxmışdı. Demək, elə yerlər vardı ki, elə hərbi hissələr vardı ki, ermənilərin orada həqiqətən də elə əskərlər, erməni əskərlər rast gəldi ki, onları zəncirlə maşının roluna bağlamışdılar. Sonra toplara bağlanan erməni cəsədləri vardı, ölmüşlər. Onun geriyə qaçmamaqsın deməyə, onları bağlamışlar zəncirlə toplara. Bütün texnikalar, ümumiyyətlə, onların arxada da qaçmamaqsın, böyük bir siper çəkmişlər erməni ordusundakı qaçmasın əskər. Bilirlər, qaçırlar. Günü-gündən istəyirlər ki, hər gün 15-20 km geriyə qaçırlar erməni əskər. Döyüş yoldaşlarım, demək, ilk itkini yaralı verdi biz. Demək olar ki, şükürlər olsun Allaha. Şəhidimiz olmadı, mən olan hərbi hissədə, padrezdelini də, bölmədə
şehit olmadı, ancak yaralı oldu. İç yaralını Ardas'a müharibə başlayanından bir hafta sonra 4-5 yaralını biz Füzul'da verdik. Mən olan yere, olduğumuz yere, yaxınlığımıza 10-15 metremize mermi düştü. Ardarda top mermileri düştü. 4-5 askerimiz orada yaralandı Füzul istiqamətində. Ondan sonra yolda ara sıra olurdu yaralarımız. Bir de en çok itkini yaralını biz verdik. Qubadlıdan Laçına giren istiqamətdə. Qubadlının Buratanlı kəndi var. Qubadlının sonunda yerleşir. Laçının girişidir. Orada 2 sutka demək olar ki, 2 gün ərzində ermənilər dayanmadan, onlar silir ki, sonunda Ermənistandır, Azərbaycan sərhədini tərk edirlər. Laçın son sərhədi idi. Ona görə orada müqaviməti gücləndirmişlər bir qədər. Muratanlı kəndində toplarımız olan yerə dayanmadan 2 gün ərzində qrad mərmisi yağdırdılar. Məcbur olub yarım saat, bir saat ərzində meşəyə çəkildik ki, itki verməyək. Meşədə yerləşdiyimiz yerdə qəfil ora, sən demə kəndin içində namərdlər kamera yerləşdiriblərmiş, o kamera vasitə izləyirlərmiş bizi. Sonradan o kameraları təsbit olundu, aşkarlandı. Olduğumuz yerə meşənin içində 8 qrad mərmisi atdılar. Bir zabit, 6-7 əskərimiz də orada yaralandı. Şükürlər olsun, onlar hamısı sağaldı, qayıtdılar, öz xidmətlərinə qayıtdılar. Füzuli rayonundan başlamışdı, o müharibə başlayanda Füzuli rayonu duyduq. Sonra oradan Cəbrayla, Cəbrayla'dan da, Cəbrayla azad olandan sonra növbəti rayon Qubadlı oldu. Qubadlının da bütün ərazisindən keçərək, kəndlərin işğaldan azad edərək Laçına girdik, Laçın rayonuna girdik. Laçın rayonunda da 5-6 kənd vardı, onlar da işğaldan azad oldu. Güləbirt kəndiydi ilk öncə, Fərəzan kəndiydi, Safiyan kəndiydi, Quşçular kəndiydi. Bu kəndlər də işğaldan azad oldu. Demək olar ki, bir addım qalmışdı Laçına tam azad olmağına. Laçın koridoru bizim nəzarətimiz idi. Laçın koridoruna mərmi ata bilirdi. Gündəlik atdığımız mərmilər Laçın koridoruna atırdı. Biz yaxındaydı koridor bizə. Şuşa özü də yaxın idi bizə oradan. Şuşa 15 kilometr imizə yerləşirdi. Laçın rayonu özü isə bizdən 10 kilometrdə yerləşirdi rayon özü. Elə orada da o 5 kəndimiz, Laçının 5 kəndi işğaldan azad olandan sonra noyabr ayının 9-dan 10-una keçən gecə rasiya vasitəsilə xəbər gəldi ki, bəs gecə ilə düşmən məcbur olub atəşkəs imzalamağa. Orada da müharibə dayandı. Bir müddət Laçında orada qaldıq və elə oradan da təxris oldum. Təbii ki, onlar 30 il ərzində bütün səngərlərin ilk səngər deyilən, o Ohaniyan səddi deyilən yer vardı. Oranı möhkəmləndirmişlər. 30 il ərzində ancaq səngəri bərkizmələ məşğul olmuşdular. İlk anlanda orada çətinlik oldu, ilk səngər yayılanda. Gecə ilə gölü açmışdılar, ora suyu bıraxmışdılar, ora Azərbaycan ordusu irəliyəcən, o suya batsın, tanklar, toplar o sudan kesənməsin, batsın. Eləyirlərdi, əllərinə kesən namətlə eləyirlərdi. Yolun sağını salın, hər tərəfi minamışlar, sağımız solumuz mina idi, minalan. Hər çıxa-çıxda, qaça-qaçda o yenə alçalıqlarından əl çəkmirlər, yenə hər yanı minalayıb çəkilirlər, yeri çəkildiyizən. Bir də yenə bir dediyim kimi, təbii ki, hər yanı kameralamış, bütün kətləri, qəsəbələri kameraya yerləşdirib çıxırlardı ki, orada nəzarət eləsinlər, Azərbaycan ordusunu irəliləyəcək, onlar da nəzarət elə bilsinlər, təbii ki, ora atəş aça bilsinlər. Cəbrayılın uğrunda, Qubadlı uğrunda, bir də Laçının azad olunmağı uğrunda medalla təltif olunmuşam. 3 rayonun azad olunması uğrunda medalla təltif olunmuşam. Son olaraq o demək istəyirəm ki, indi könül istərdi ki, Xocalı da tam azad olunardı, Xankəndi də tam azad olunardı, bizdə olardı. Xocavənd rayonunun tən yaxşı bizim nəzarətimizə, onlar da azad olardı, könül bunu istəyərdi. İnşallah onlar da düzələcək. Zaman-zaman keçdikcən o ərazilərimiz də tam bizə qayıdacaq inşallah. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Düz ağrılı-acılı idi, şəhid verdi, üsmünə yaxın şəhid verdi, yaralılarımız oldu. İntihası bu təbii idi, baş verməli idi. Biz öz torbağımızı gec-tez işğaldan azad eləməli idi və elədik də. İnşallah zəfər saldıq, qələbə saldıq. Sonda o qeyd edelim ki, Şirvanın bu müharibədə 21 şəhidi var Şirvandan. Birinci Qarabağ Savaşında da Şirvanın 157, bildiyim qədər 157 şəhidi olub. Onların arasında milli qəhrəmanlarımız olub bizim. Birinci Qarabağ Savaşında Nofel Quliyev olub, Rafael Həbibov olub, Tahir Bağırov olub. 3 nəfər Şirvanın milli qəhrəmanı var. Şirvan yəni birinci Qarabağ döyüşündə də Şirvan şəhəri öz tövbəsini verib. İkinci Qarabağ Savaşında da Şirvandan 1000-ə yaxın Səfərbəylidən əsgər zabit yığılmışdı. 21 şəhid verdik bu müharibədə, bu savaşda 21 şəhid oldu Şirvan. Allah rəhmət eləsin cəmi şəhidlərimizə.
Allah o dünyalarını versin. İnşallah onların kısası alındı, tam alındı. Onların gözü yolda kalmadı. Torpaqlarımız azad olundu. 30 illik həsrət bitti bununla da.